Gazi. Geçen ayyamda deyir bir çobanın öldü iti, getdi qəbristana fuğran o çoban ol meyti. Bir mərasim o ite tuttu çoban izzet ilən, ehtiram ilən ona quslu verib etdi kəfən. Necə insanı qazarlar o sayaq qəbri qazıb, dəfn edib qəbrinin üstündə neçə şeir yazıb. Qəbrinin baş tərəfində gül əkib, reyhan əkib, baş daşında götürüb, yaxşı bir it əksi çəkib. Səhər axşam macal olduqca o qəbri suluyub, it sayağı o itin ayrılığından uluyub. Çobanın işləri çəkdi şəhəri həmhəmiyə, çağırıb qazı qərəz ol çobanı məhkəmiyə. Dedi, al ya, nə gəlibdür sənə belə uyusan, bu nə işdir iti insan kimi qəbrə qoysan. Götürüb şeir yazırsan sonra qəbrin daşına, misli pərvanə deyirlər dolanırsan başına, o məgər kimdir ona bir belə qiymət verirsən? Heyvanın qəbrinə insan kimi ziynət verirsən? Cinlisən, ya de görüm zərbədə öpdür başıva, iti tərcih verirsən yoldaşıva, qardaşıva. Bəzilərdən dedi ol heyvanı mən baş bilirəm. Bəzilərdən dedi ol heyvanı mən baş bilirəm, çox bəşərdən onu mən ürzəli yoldaş bilirəm. Düz söz axtarsan əgər, düz bilən idi o cənab. Baxma heyvandı, yaman söz bilən idi o cənab. Gərçi bir heyvan idi, amma işi çox düz idi, belə fikir etmə işində bizə tay. Yox, düz idi. Əvvələn sabit olunmuşdu, vəfası çox idi, işi üstündə onun məkru, xəyanət yox idi. Heç zamanda özü rəyindən udul etməz idi, postu üstündə yazıq rüşvə qəbul etməz idi. Pul alıb dünyada heç tülkiyə ceyran demədi. Özgənin haqqını bir yolda o heyvan yemədi. Görmədim ömrüdə bir dəfə o böhtan danışa, iftira bağlıya bir özgüyə ya bir tanışa. Bir şərəfli xənasın saqqalına yaxmadı o, özgənin namusuna bir dəfə çəp baxmadı o. Zahirən mərc deyib dildə xiyali devinə, batinən yollamadı oğlunu düşmən evinə. Zahirən mərc deyib dildə xiyali devinə, batinən yollamadı oğlunu düşmən evinə. Vermədi öz qızını düşmən evində ərinə, özü də düşməninin laf o şəhid pərvərinə. Təsbihi ilə möhürü çarçasıbı toğlamadı. Pulu burada kazanıp xariciyə yollamadı, zahiri batini daim gecə gündüz biridir, it demə, deynə pələng idi, denən bir şir idi. Dedi qazi çobana, bəsti qutarday sözüvi, bundan artıq danışıb eyləmə məhkum özüvi. Yazıram hökmüvi meydanda səni yandıralar, cismi və ateşi zülmü ilə əl oğlandıralar. Ta bilə hamı bunu insanın insan yeri var, xəlqə ibrət oluna heyvanın heyvan yeri var. Dedi əl saxlı hacı, hökmü və etmə əcələ, bir vəsiyyət eləyib itmənə əlbəttə belə. Can verən vəxtə dedim sən ki əlan can verirsən, ersivin səhmini aya kimi əlan verirsən. Ağladı, ağlamağı çoxlu kədər gətdi mənə, bir işarə ilə sizin mənzili görsətdi mənə. Un qoyun beş keçi rəhmətliğin ersiyyəsidir, iki baş qoşda qoyundan onun öz hissəsidir. Gəl apar ersivi, sondan məni ver yandıralar, od qala şəhri də ondan məni ver yandıralar. Qələmin qoydu yerə, qazı ürəkdən çəkib, ah! Qələmin qoydu yerə, qazı ürəkdən çəkib, ah! Dedi, əff eylə məni, səndə məgər vardı günah. Bilmək olmur ki, o it, ah, nə gözəl bir itimiş. O qəbirdə yatan axər nə yaman meyitmiş. Görüm Allah-u Teala ona rəhmət eləsin, qəbrinə nur töküb qəbrini cənnət eləsin. And verirəm o böyük xəlqədən Allah'a səni, salı gərdində itin hətmi xəbər eyləməni. Onacaq sinəmi nari qəm ilə dağlayaram, qoymaram təh, qoşulub mən də sənə ağlayaram. Duləyağı səni mən məhkəmədən boşluyaram, sən kimi mücrüm əgər gündə gələ xoşluyaram, düz deyirsən, elə it bəzi bəşərdən baş olar. Bəzi insan da görərsən, dev ilə yoldaş olar. Gözlə fikir etmə ki, bu nəfsim itindirdi məni.
gözle ha, fikir etme ki bu nefsimi tindirdi məni, o itin ya ki vəsiyyətləri sındırdı məni, hüsnü rəftarı məni eylədi aşık özünə, yoxsa mən baxmaram əlli rızazadə sözünə, pozuram cürmüvi, dur get yenə azad yaşa, nə yazır qoy rızazadə yaza, sən şad yaşa, pozuram cürmüvi, qazı.